Elə bir futbolçular var ki, həqiqətən adam hisslənir onlar udar vuranda ki, çünki top elə pis gəlir ki, istəmir adam onları qoymursan. Məsələn, ulduzlardan götürsək, ölkədən xaricdən götürsək, Cristiano Ronaldo vuranda, zərbə vuranda o insanların biraz topu qəribə gəlir adam üçün. Yəni, adam istəmir onlara qarşı futbol oynayasan ki, yəni, istənilən bir vaxt səhv eləyə bilərsən, çünki öyrəşmədiyim bir udarlardır. Azərbaycanda da var, məsələn, Vüqar Nadirov da var, elə udarlar ki, yəni barmaqlar adamın qırılır da. Şərt qol olsun, qol olmasından deyil, yəni udarın pis gəlməyə, yəni topun pis gəlməyə biraz adam əsəbləşdi ki, bunlara qarşı adam futbol. Ümumiyyətlə, məşqdə istəmirsən udar vurasan. Özdə Vüqarın bir xəsiyyəti var, millidə yaxından udar vuranda hissləmirəm də, yəni istəmirəm yaxından udar vursunlar. O da hər dəfə vurur, yaxından udar hissləndirir. Hələ barmağım sağalmır, yəni Vüqar şikəst edib bu barmağı. Hesab bərabərləşdikdən sonra da Qarabağ komandasının üstünlüyü şəraitində keçirir oyun. MK Opara topu buraxdı. Vüqar Nadirov ikinci topu Bakı komandasının qapısından keçirir. Oyunun 58-ci dəqiqəsində Vüqar Nadirov 3 gedişli kombinasiyanı dəqiq zərbə ilə tamamlayır və Qarabağ 2-1 hesabı ilə önə keçirir. Onun təkrarını izləyir. Agolin ötürməsi MK Opara topu buraxır və Vüqar Nadirov dəqiq zərbə ilə topu tordan keçirir. Milli komandada ümumiyyətlə belə özüm olduğum halda deyirəm ki, yəni hamı zarafatçıldır, heç kim heç kimdən incimir, çünki ora bir ailədir, orada heç kim öz xarakterini göstərməyə ehtiyac da yoxdur, çünki hamımız bir-birimizin xarakterini bilirik, orada yığılırıq, bir ailə kimi oluruq. Məsələn, özüm Ruslanla haradasa otururam ya millidə olur, Əmircan Ruslanla bir yerdə olanda çox gözəl aldır, yəni zarafatçıl olur. Məsələn, Vaqif Cavadov millidə olmayanda darıxıram. Yəni, ən çox zarafat elədiyim odur, xətirini də çox istəyirəm, böyük də hörmətim var. O hissləndirəndə biraz özümə xoş gəlir. Yəni, o cırlayanda biraz hissləndir, o özümə xoş gəlir. Fərhad Vəliyevdən, məsələn, elə sözlər çıxır ki, adam gülməkdən dayana bilmir. Yəni, yerində deyir, hər şey düzgündür. Papaya deyəcəm, Vaqifdə belə şeylər var, hissləndirəm, papaya deyəcəm, Belə şeylər olur. İndi eşitsə, Vaqif öldürəcək bizi. Bə, deyəcəm ha, papaya. Papamla qərarı, ailə ilə qərarı gəldik ki, Moskvaya gedək. Atamın bir sözü var ki, həmişə fikirləş ki, evdə sənə kimsə gözləyir. Ruslan məsələn, Ruslan Əmircanov, oyuncu o qədər yemək yiyir ki, yəni hamdan tez oturur, hamdan gec durur, plus elə özünə də aparır. O otaqda tumbuçkası supermarketdir, kim acıyır, oraya gedir. Elvin Məmmədov, o da çox yiyir. Yəni insan biri var, biraz görkəm baxımından, fizikdən, zatdan böyük olar. Elvində boy balaca, mədə balaca, amma hara gedir, mədə bunu hara rəzvirət edir, bilmiyorum. Yəni hamısını yiyir. Yəni hamısı desert çox olur, dərəsindən biraz qoyur ağzına, ağız olur, stalitin salat. Ürək açıq futbolçular çoxdur, Ad Batın Milma, Bert Fox ürək açıqdır, məsəl üçün başma etkin Bert Fox-u deyə bilərəm, ürək açıqdır. Yəni, belə deyək, almanlara xas olmayan bir xəsiyyətdir, yəni hər kəs öz şotunu verir, amma bizdə fərqlidir, Bert Fox-u alışıb Azərbaycana. Yəni, şota gələndə kimsə gedir o ayına, kimsə telefondan danışır, kimsə axı
30 dururlar. Yes sir, I'm Cuban Pete. I'm the craze on my neck and street. When I start to dance, everything goes chick chicky boom chick chicky. The senoritas and seniors swing with their albero. It's very nice. So full of fine. Rauf məsəl üçün ürəyə çıxdı. Vaqif məsələn ürəyə çıxdı. Maksim ürəyə çıxdı. Aqil Nəbiyev ürəyə çıxdı. Kələşov Elvin var bizim oynadığım komandada. Çox dəhşət uşaqdır. Yəni o insan aldığı maşından narazılığı bildirir ki, nə var, benzini 2 litr artıq yandırır. Yəni ona görə çox dəhşət uşaqdır. Yəni biraz əl açıq olsun, daha yaxşı olar. O ailə qurandan qabaq da belə olub, indi də elədi. Banan aparmasın evə, evə banan aparıram. Şu stoldan yığır bananları aparır. Suları, bananları yandı. Azərbaycanda yəni subaş et yaxşı geyinir, yəni belə deyək. Ən zövqsüz deyəndə o zövq çatmır ümumiyyətlə Ruslandan deyərəm ki, çünki Əmircan Ruslan həmişə yanında olan adamdır. Baxın, amma dəxlisiz şeylər giyinir, yəni dəxlisiz rənglər giyinir, ağac materialında biliyorsan, elə bir könlək giyinir ki, yəni üstündə olmayan şəkil yoxdur, yəni dizaynı könlüyə kim verib bilməm, bəlkə də özü verib. Üstündə adam şəkili var, maşın şəkili var, ağac şəkili var, nə bilim, hər şeyin şəkili vardır, yəni belə şeylərdən giyinir Ruslan. Hər rəngdə olur, yəni papqayıs ayağı belə giyinir. Mən Kamranın sözündən nə küsmürəm, nə də incimirəm. Çünki Kamran mənim artıq 10 ildən çoxdur ki, dostumdur, qardaşımdır. Mən onun xəsiyyətinə bələdən bilirəm ki, biraz cop eləməyə meyillidir. Ona görə onu xahiş eləmək istəyirəm ki, yəni başqasının dostlarına daş atmasın və öz geyim stilinə fikir versin. Və sizin verilişiniz vasitəsilə ona, Kamrandan onu xahiş eləmək istəyirəm ki, yəni parlaq materialda olan o manız stilli kostümlarından az istifadə edəsin. Ya belə deyək də, özümüz qədəri yoxdur. Özümüz həmişə belə şey, bədii rəhbər bizik, bədii rəhbər özümüzü. Yaman yalancı futbolçular var ki, konkret sevmirəm onları, yəni Flabinyonu sevmirəm. Yəni, hər dəfə hakimləri alladır. Hara fırlaşsan futbola gəlirsən, çünki kimsə haqqın yemək bir şeydir, yəni vurublarsa yıxıb. Elə də qışqırır ki, elə bilib saat ürəyə çıxdı yerindən, qoydular qabağına, adam ürəyə ağlayır. Rəqəbim ümumiyyətlə Kamran deyəndə çağıranda belə baxmıram, məçi-məçi deyirlər. Tutu da deyirlər, məçi də deyirlər. Tuta evdə çox vaxt evdə çağırılır, amma məçi dostları tanışdırır. Çünki evdə də məçi çağırılır. Ömrüm boyu borcda olduğum iki nəfər var ki, yəni İslam Kərimovla Cəmaləddin Əliyevə ömrüm boyu borcluyam. Çünki o insanlar bizə futbol öyrədiblər, futbolun incəliyini öyrədiblər. Marino'dan heç sevmirəm. Ola bilər məhçi kimi güclüdür, amma insan kimi onun rəftarını görəndə, belə özündən çox razı olduğunu görəndə, yəni bu yaxınlarda elə bir cümlə işlədib ki, birbaşa o düzgün cümlə deyil, hamımızı Allah yaradır. Allahdan böyük yoxdur, o özünə böyük deyir, böyük ola bilməz. Böyük olsaydı, liqalarda ala bilmədi. Выдавала.
Livanya Mourinho Şirbaşı'nda. Ən çox hörmət elədiyim Vüsal müəllimdir. Yəni, Vüsal Əliyev, böyük hörmətim var ona. Yəni, insan meydanda elə dil tapır bizimlə ki, yəni, belə deyil, hakimlər, Vüsal müəllimdə biz milli komandanın oyuncuları, yəni, bizimlə meydanda dil tapmaq daha asandır. Vüsal müəllim elə bir adamdan elə bir diyalog edir ki, adam özündən, nəsə bir artıq bir hərəkət edir, öz-özündən utanır. Ona görə də böyük hörmətim var ona. Elçinlə ümumiyyətlə nəyin kamranqıyıb, heç bir futbolçu dil tapa bilmir, nə istəyir bilmək olmur, özü də bilmir, amma belə heç kim də tapa bilmir ondan. Barcelona Real Madrid derbisinə yana hər kəs baxır, hərə bir gözlə baxır. Ən bir dəqiqə maraqlı, belə deyək ki, Azərbaycançın Fənərbahçı Qalatasaray qolu baxır-baxdır, çox qanunsuz şəkildə futbol oynayırlar. İki takım da oyun alanına geliyor sevgili izleyiciler. Dakika 10, Ziyerra, ceza sahasına ters bir vuruşla topu aldı, gol! Galatasaray 1-0 öne, Bekir topu kendi ağlarına gönderiyor. Skor 2-1 oluyor. Ac olanda kalbas çörək dadlı olur. Belə doymaqdan ötürü yiyirsənsə, kojikdə iştahla yiyirsən. Yeməklərin hamısı üzə neymətdir, yiysək, bəs eləyər. Yeməyin o qədər aram yoxdur. Yəni, çəki saxlayan insanları bir az normada olan adamlar. Praşki bir az bizə doğmadı. Niyə? Çünki futbola qədəm Ruslan Əmirzaovla qoymuşuq. O vaxtlardan gedmişik. Necə ki, o praşkilərdə, dönəlxanalarda praşkin batırıb, belə acıq yediyimiz vaxtlar olur. Yəni, onlar heç vaxt yaddan çıxmır. Stüyotda olsun, ev praşkiləri olur, bir az şeydə pişirəndə bir az qarib olur. Evdə bir az soğanın zadında vurulur, bir az stüyotda qəşəng olur, içində bol edirlər bir az. Təhsil edici kinolardan Ögey anadır, məsəl üçün, qəşəng filmdir. Ögey anadır, ey? Ögey anadır. Belə gülmək üçün onlardan yol əhvalatdır, məsələn, yol əhvalatında elə, orada elə qaymaqlar yığılıb Azərbaycanın oraya, yəni bütün aktyorlar, aktrisalar elədir ki, o qeyradı bir kinodur. Nətər adamlar tutsalar, ha, elə deyilə, oynamağa gəlmişsiniz bura? Gövşəm, mənə deyilə, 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 atamın yadigarıdır. Toyuqsan girhinüvədə. Qorasam mən bəyə. Kəsin atırırıq. Geç o yana. Oturmuşam da.
Otur. Ağırdın axı.